tez-tez görməyə alışdığımız məşhurlar bugün alışmadıqları vəziyyətə düşəcəklər. Buna görə də onlar improvizasiya etməyə məcbur olacaqlar. Aralarında ən yaxşısı isə qalib gələrək növbəti mərhələyə keçəcək. Hardasan bu vaxtacan şovusunun birinci mövsümündən fərqli olaraq, ikinci mövsümdə 27 məşhur çempionluq uğrunda yarışacaq. Axşamınız xeyir, xoş gördü hər birinizi, əziz tamaşaçılar. Yenə də ən böyük sürprizlərlə və gözlənilməz anlarla dolu verilişimizə xoş gəlmişsiniz. Siz bilirsiniz bugün neler baş verəcək, məncə bilmirsiniz. Çünki biz de bilmirik bugün burada neler baş verəcək. Hətta gələn ulduz qonaqlarımız ümumiyyətlə xəyallarına belə gətirmirlər ki, bu səhnədə onları neler gözləyəcək. Amma onların bu səhnədə çıxdığı vəziyyəti qiymətləndirən bir ekspertimiz var. İstəyirəm ki, sizin gür alqışlarınızla onu təqdim edin. Çünki siz onu çox yaxşı tanıyırsınız. Çox sevimli, 20-ci əsrin çempionu, əfsanəvi Vadoka Robin bizimlədir. Pardon, müəllim, necəsiz? Çox sağ olun, siz necəsiz? Mən yaxşıyam, alqışlayanda burada gülər simaları görəndə, bu hamının siması gülür, ulduzlarımız da var orada. Əhvalım yaxşı olur. Əsas sizin əhvalınız yaxşı olsun. Yaxşıdır, yaxşıdır. Narahat olmayın, orada ulduzlar var, istəyirəm burada da olsunlar. Əla, onda hazırsınızsa ulduzlarımızı dəvət edirik. Azərbaycan Respublikasının əməkdar artisti. Hələ də başa düşülmür ki, bu cür aktör necə Hollywood'a gedib çıxa bilməyib? Bu, viza problemidir ya nədir? Firdovsi Atakişiyev. Əməkdar katibə. Kabinetə gələn zənglər üzrə aparıcı mütəxəssis. Çox uzatmayacam. Elə tanıdılan adı da qısadır. Luba. Lyubov Margunova. Toylar bağlanandan, digər müğənnilər kimi başqa işlə məşğul olan qonağımız əvvəlcədən bilib, mənfi 40 dərəcə mahnısını yazıb. Hal-hazırda ola bilsin hava proqnozunu da apara bilən Rauf bugün qonağımızdır. Rauf Əhmədov. Haradasan bu vaxtacan? Hoş gəlmisiniz. Sağ olun, çox tamaşaçılar sizi hərə öz sahəsinə uğur qazanan bir sima kimi çox yaxşı tanıyır. Amma burada ilk dəfəsiz, bu ulduz nişanəsinin yanında da ilk dəfəsiz. Nə hiss edirsiniz bugünkü bu verilişdə olmaqla? Niyə mənə baxırsan? Çünki xanımlardan ayrıca başlayır. Raf, nə hiss edirsiniz? Əvvəla, mən hamının xoş gördüyü demək istəyirəm. İkinci, burada Vado müəllim var. Vado müəllim çox peşəkar bir aktördür. Onun qabağında çıxış eləmək ayrıca bir məsuliyyət tələb eləyir. Düşünürəm ki, maraqlı səhnəciklərimiz olacaq. Öz dostlarıma da, tərəf müqavilələrimə də uğurlar arzu eləmək istəyirəm. Bu qədər. Bu qədər. Hamını salamayıram. Mən artıq Vado bəyin qabağında çıxış eləmişim KVN-də. Məncə, yaxşı olar hər şey. Baxaq, nə olacaq? Mən də hər kəsi salamlayıram. Birinci dəfədir Vado müəllimin qarşısında çıxış edirəm. Çox böyük məsuliyyətdir. Amma inanıram ki, çox maraqlı olacaq. Və bizim gənclərimiz həmişə olduğu kimi öz kreativliyini göstərəcəklər. Mən də bir az öz təcrübəmdən irəli gələrək nəsə eləyə biləcəm. İnşallah. Əvvəla Firdovsi müəllimdən başlamaq istəyirəm. O, biraz təvəzzükardır. Çünki o, neçə ildir səhnədədir və nəinki özü səhnədədir. Həm onun həyat yoldaşı, sevimli rejissorumuz İrana xanım, yəni ki, o həm evdə teatrdadır, həm teatrda evdədir. Ümumiyyətcə, sənin həyatın teatrdır. Və səndə bir nədən xüsusiyyət var, o mənim çox xoşuma gəlir, sənin yaşın yoxdur. Yəni ki, bilinmir sənə neçə yaşı, 16-yı, yoxsa 46-yı, yoxsa 66-yı, yəni ki, özü də bilmir. 66-ya çatmamışam, ağ eləmə. Pasportı cırıb atıbdır. Bu da bizim Firdosimizdir. O ki, qaldı Raufu, mən Raufu tək görəndə çox təcrübləndim, bilmirdim ki, bu Nicat haradadır, Melikov. Həmişə iki nəfər gəzirlər duet şəklində, amma bugün sənə çətin olacaq, çünki sən təksən burada.
O ki qaldı Lyuba'ya, Lyuba ən cavandı, ən gözəldi, bağışlayın uşaqlar, amma belədir. Yəni ki, mən bir normal, bir getroseksual bir kişiyəm, mən onu deməliyəm. Mən sizə hamınıza uğurlar arzulayıram, hamınıza azarkeşlik eləyəm, amma bir nəfər qalib gəlicək. Kim burada udur, o keçir yarım final mərhələsində, ondan da finala. Yəni ki, bu yarışma formasını daşıyır. Ona görə sizə hamınıza uğurlar. Elə isə, əziz dostlar, biz ulduzlarımızı kostyum otağına yola salaq ki, onlar obrazlarını bürünüb tək-tək burada öz məharətlərini göstərsinlər. Əziz tamaşaçılar, artıq ulduzlarımız hansı vəziyyətlərə, hansı səhnəciklərə düşəcəklərinə xəbərləri olmadan obrazları ilə hazırdılar. Siz də hazırsınızsa, ilk ulduzumuzu obrazı ilə dəvət edirik. Firdovsi müəllim, xoş gəldiniz. Çox sağ olun. Daha əvvəl hansısa oynadığınız obrazlarda belə bir kostyum giymişdiniz artıq? Hə, bir dəfə institutda oxuyanda diplom tamaşamız idi. Gorin'dan Vaynoviç'in Koşka Damaşkin Srednin Puşistisi, belə bir tamaşa var idi. Orada mən üç rol oynayırdım. Bir disidenti oynayırdım, pisatil Nikolayev. Və orada iki rol oynayırdım. Biri psixiatrik balinitsadan gələn həkim idi, biri də botsman, kapitan. O hamısı yazıcının xəyalları idi və elə onu Grimel mənə bu bığı yapışdıranda o yadıma düşdü. Ona da demək lazımdır ki, ax, sənə çox yaraşır. Çox sağ olun. Ümumiyyətcə forma yaraşdı sənə. Və mən istəyərdim ki, sən səhnəyə yaraşasan, səhnə də sənə. Uğurlar sənə. Çox sağ ol. Həyəcanla. Bu qapının arxasında sizinə gözləyir, görəsən. Siz bu vaxtacan kapitan, mən sizin köməkçiniz, Ceki. Ceki, sən xəmir diyetasındasın. Biraz kapitan. Görürəm. Xoş gəlmişsiniz. Çox sağ ol. Kapitan, bu sizin trubkanız, gəlyanınız. Bayaqdan onu axtarıram. Buyurun, buyurun, yadınızdan çıxmışdı, bortda gəlmişsiniz. Çəkməmişsən? Xeyr, xeyr, xeyr. Çəkmişsən, Hacılav. Eyb yox. Çəkmişsən. Eyb yox, eyb yox. Kapitan, siz özünüz demişsiniz ki, gəmimiz çox əla vəziyyətdədir. Aha. Bəs niyə görə biz belə üstündə gəzəndə narahat gəzirik? Sizcə bu düzdür? Sən öz ayaqların üstündə normal dura bilmirsən hələ, ona görə. Baş üstə, bundan sonra durarıq. Bundan sonra durarıq. Görsən mən necə durmuşam? O sizin böyüklüyünüzdür. Kapitan, bir söz deyim, belə deyək də, bayaqdandır, iki saatdir, bax, düb-bələm düz gedirik, amma halbuki əyri gedirik, görürsünüz, belə düz gedmək olar. Bax, sərnişinlər bayaqdan da narahatdırlar, əsəbirdilər ki, gəmimizin belə vəziyyətinə, mən onlara nə çatdırıb, nə deyim, elə gəmimizdə durduğu yerdə durub, nə qabağa gedir, nə arxıya, siz nə məsləhət verəsiniz? Oğlum, Bəli. Bilirsən, prinsip onda deyil ki, gəmi durub. Prinsip odur ki, bizim istəklərimiz yaşasın. Düzdü. Arzularımız yaşasın. Əgər biz inansaq ki, biz gedirik, biz gedəcəyik. Sözsüz ki, sözsüz. Amma gedərək fikirləşirsən ki, sən getmirsən, bax, o pisdir. Düzdü, düzdü, düzdü. Kapitan, siz düşün bura, biz sizinlə təcili danışmalıyıq. Kapitan, kapitan. Mən hara düşməliyəm? Zəhmət olmasa bura gəlin, biz qalxa bilmirik ora. Kapitan, biraz. Kapitan, onlara başa salın ki, hər şey yaxşıdır, qaydasındadır. Gəliyəm. Cənab kapitan, sizin köməkçiniz bizə dedi ki, gəminin bu hal-hazır ki, əyilmiş vəziyyəti normal bir haldır, hətta faydalıdır. Əlbəttə, biz hər zaman yüksəkliyə gedirik.
Bəs faydası nədədir? Faydası da elə bizim yüksəkliyə qalxmağımızdadır. Geç tez hamımız orada olacaq. Bəs yaxşı, kapitan, siz bilirsiniz mən ümumiyyətlə bu gəmidə nə işə baxıram? Mən bu gəmidə kazinonun sahibiyəm və bir neçə saatdır ki, hətta mən sizə deyəcəm, artıq 2 saatdır ki, mənim kazinom uduzur. Gəminin bu əyilmiş vəziyyətinə görə neçə saatdır ki, eyni rəqəm çıxır. İndi mən nə edeyim, kapitan? Sən bilirsən, yenə? Bəli. Sən o cəmaata başa sal ki, onlar o zərləri atanda, zərləri atanda yuxarıdan aşağı yox, aşağıdan yuxarı atsınlar. Onda tarazlıq baş verəcək və sənin işlərin yaxşı gedəcək. Kapitan, kapitan, çox üzr istəyirəm, biz batmaq üzrəyik. Ceki, səsini kəs. Danışma. Sus. Bana bak, öleceksin. Cemaatin yanında ben niye bir yolda öleceksin? Kapitan. Ha. Necəsiz kapitan? Yaxşıyam. Sen gelene kadar ayalaydı. Tapşırdıklarımızı eləmişəm. Şulipka hazırdır. Gelebilirim. Ne? Şulipka? Necə tapşırmışsınız? Şulipka nedir? Şulipka nedir? Şulipka. Kayıp. Ha. Şulipka. Kayıp nedir? Aydındır. Yok, gitmeyek. Əsl romantika burdadır uşaqlar. Əsl romantika burdadır. Siz yəqin ki... Həyat yoldaşı. Həyat yoldaşısınız. Bəli. Neçə ildir? Artıq 5 ildir ki, ailə həyatı qurmuşum. İkinci həyat yoldaşımdır. Amma bu bizim balayımız sayılır. Balayınız. Bəli. Sizin balayınızı bəhnəzə döndərmək bizim boynumuza. Baxın, baxın. Bax, başını ora çox soxma, akula da olur. Delfinlər, balıqlar, görürsünüz bizi yola salırlar. Ora, bura, ora, bura. Kapitan! Vay, kapitan! İmkansız. Vay, kapitan! Necəsiz? Mən səhərdən sizi gözləyirdim. Siz mənə səhər dediniz ki, bütün yeməkləri yığ, bax, belə qablaşdır, biz gedəndə lazım olacaq. Mən də qablaşdırdım. Bir dəqiqə, mən bu mənim xalamın nəvəsidir. Atasız, anasız qalıb. Götürmüşəm yanıma. Yetim. Bəli, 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 bəli. Mənim balaşqam. Balaşqam. Çox özür istəyirəm, kapitan. Siz qayıq, indi isə yeməklər. Bu yeməklər niyə qablaşıb, hə? Mən sizə deyim. Deyim. Ümumiyyətlə, bizim gəmimiz yüksək sanitar normalara cavab verir. Tarilkalar yuğulanda, istər-istəməz üstündə hansısa yuyucu maddələrin izi qalır, dozu qalır. Amma bu belədir ki, bax, beləcə qablaşdırırıq. Birisi nə qədər pullar vermişik bu qablara. Kotleti gizlədən, ay, görürsün. Bu qablarda hamısı qalır, hamısı qalır. İstədiyiniz vaxtda açırsınız, yiyirsiniz və bu qabdan sizdən başqa da heç kəs istifadə eləmir. Bu, hər halda bir reklam şəkli daşıyır, amma bugünkü gəmimizin tələbatı belədir. Siz zarafat edirsiniz, amma mənim 6-cı hissim mənə deyir ki, biz batırıq. Sizin 6-cı hissənizin qadasını alın. Biraz dözmək lazımdır. Sənin üzünə nəhlət. Ay kişi, görmürsən, yad adamlar var burada. Niyə edirsən sən? Onu niyə gətirmirsən burada? Kapitan, siz bizə başa sala bilərsiniz, burdan nə verir baş? Bilmirəm, valla, kim nə istəyir, onu verir. Amma... Şunları gizlə, tacımlar, bunları gizlə. Bunları gizlə. Bütün kayıtaları boşaltmışam. Bu da onundur. Sakit ol. Sakit ol. Kapitan. Bəli, bəli, bəli. Siz bir gəmidə olan bütün qızılları, pulları götürmüşsünüz, hə? Bilirsiniz, bu da bizim gəmimizin yeni qanunudur. Siz şəxsi əşyaları itirməmək üçün və ciddi şəkildə qorumaq üçün bizə təhvil verməlisiniz. Gəmidən çıxan kimi siz o bütün əşyalarınıza sahib duracaqsınız. Narahat olmayın. Əzizim, o sağ çıxsaz dedi. Yox. Bilirsiniz, o, bilirsiniz, bilirsiniz, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bilirsiniz,
Yani ki salamatçılık olsun. Yani ki Allah korusun. Yani ki Allah həmişə sizi himayəsində saxlasın və əlbəttə ki sağ çıxacağıq. Biz ki varıq cin kimi, cin kimi uşaqlar. Məncə sizin bu gəminin adı dalğa yox, məs dalğıc olsa yaxşıdır. Dalğıc. Dalğıc. Bəli. Siz demiştiniz ki, biz sizin dediklerimizi eləyəndən sonra şlüpkada sizinle bir yerde gidebilirik. Haçan gedirik? Kapitan. Siz bir dəqiqə o nəfisinize təp deyin. Mən bu hayatına bir 5 dəqiqə qalmış insanlarla normal söhbət edeyim. Yaxşı? Bir dəqiqə, batırıq. Batırıq, bilirəm, batırıq, batırıq. Gözəl mahnı deyəm. Batırıq, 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 batırıq. Batırıq, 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 batırıq. Hər yan dəniz, hər yan su. Mamaşa. Hayatım. Dəniz. Ulduzlarımız burada gözlənilməz vəziyyətə düşünür. Birinci demedim, mən de özümü çox gözlənilməz bir vəziyyətdə hiss eləyirəm. Mən oraya gedə bilməyəcəm, çünki çox qorxuram. Mən sizə kömək eləyəcəm. Gəlin, qorxmayın. Mən buradayım, mən buradayım. Həqiqətən hiç güməm. Qoy bunu cibinə. Başla, kapitan. Katleti sal. Buyurun, madem əlim. Məncə bu günləri bu çox belə, necə deyim, ekstremal bir səhnə olub. Yəni ki, bu birinci dəfə belə bir rakursda. Rakursda mən gördüm. Amma demək lazımdır ki, həm Firdosi, həm də aktorlar oynaya bildilər. Çox gözəl də o alındı. Yəni ki, Firdosi bütün bir improvizasiyadan çıxa bildi. Biraz da, mənim fikrimcə belə gəldi, biraz ciddi yanaşdı. Amma axırda ona baxmayaraq ki, Firdosi Rus dram teatrının aktorudur. Mənə elə gəldi ki, bilmirəm daha bizim aktrisamız onu o yönəltdi o tərəfə, musiqili komediya teatrı. Axırda mahnı da var idi, rəqs də var idi. Əlimdən gələn elədi. Gördüm. Çox gözəl də alındı. Sənətdə çoxdan alındı. Elə baxanda səhnə çox çətin idi, yəni ki, onun plastika baxımından, texniki baxımından çətin idi, amma Firdosi mənə elə gəlir ki, hamısından keçdi və uğurlu aldı. Səhnə doğrudan da çətindir, həqiqətən mən bundan razılaşıram. Ona görə də növbəti səhnəyəcə keçmək üçün sizinlə müvəqqəti fasiləyə ayrılır, əziz tamaşaçılar. Mən öz adımdan bütün bu kollektivə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ olun. Artıq ilk ulduzumuzun doğrudan da çətin vəziyyətə düşdüyünü gördük səhnədə. Nazı səhnə quruluşu bunu onunla tələb edirdi. Növbəti bizi nə gözləyəcək, nə biz bilirik, nə də indi səhnəmizə gələcək ulduz. Alqışlarınızla. Hanım, sizin artıq koronanız var demək əvvəllər kompliment kimi qəbul olunardısa, indi biraz bu təhlükəli sözdür. Koronadan biz qorxuruq hamımız. Amma sizin başınızdakı bu taç isə çox yaraşır. Nə düşünürsünüz? Bu geyimlə sizi orada nə gözləyə bilər? Mən əsasam da şəhzadə olacam. Mən nə desəm o olsun. Nə düşünürsünüz, madam əlim? Nə desə o olacaq orada? Təki korona olmasın. Ni korona, bro. Yəni ki, burada hansı bəlkə də doğrudan da kraliçe obrazı var, amma bizim iştirakçımız adı da bir kraliçe adıdır. Çünki lübov, sevgi, məhəbbət, biz hamınız sevgi, məhəbbət üçün hər şeydən keçə bilərik və hamımız ona təbəyik. Bilmirəm səni nə gözləyir orada, həyəcanlanma.
Onsuz öz evindəsən, sən də İTV-nin bir kraliçəsəsən. Dadaş dadaş riski sən tapşırdın. Heç də narahat olma. Buyur, sənə uğurlar. Sabahınız xeyir sultanım. Sabahınız xeyir. Haradasınız bu vaxta canım? İşçilər bunu qaldırıblar. Çox böyük tələbləri var. Sizi görmək istəyirlər. Mən onları sakitləşdirə bilmirəm. Buyurun, keçin. Sabahınız xeyir sultanım. Sabahınız xeyir müdürə xanım. Mən yetimə niyə belə haqsızlıq edirsiniz? Axı belə şey olmaz, axı sənin qadanalım. 18-ci əsrdə yaşamırıq, başıma dönüm. 21-ci əsrdə yaşayın. Doğrudan? Sizə qurban olum. Hı? Bu nə paltardır mənə geyindirmisən? Sənin qadanalım, bu nə paltardır? Yaraşır. Bu təkcə mənə yaraşır bu. Monoxromla yaraşır, rənglər hamısına bir-birinə uyğundur, özüm seçmişəm. Belə pisdir ki, bundan eləyin, mən yetim, bu nədir bu? Qurban olum. Dəyişində. Burada. Burada. Nə olar? Bəyənmirsən? Tarın da, müdürəxan olmaz. Sultanım, olar bir dəqiqə sizin. Baxın, biz hər gün işə gələndə, hər gün işə gələndə özümüzlə süd gətiririk. Niyə? İçməyə. İçməyə. Çox gözəl. Bəs niyə biz bu südü içmirik? Gələndə qapıda mühafizəçiyə veririk, keçir içəri. Bir qurtum nədir biz o süddən nəlimizin ucuna dəymirik? Gətirmə. Axı, siz əmr vermişsiniz ki, gətirək. Doğrudan. Onda lazımdır nəyəsə. Əslində, rəis, müdür. Sakinləşin. Sabahınız xeyir, sultanım. Sultanım, tapşırdığınız kimi südləri götürdüm, evə apardım. Yoldaşınız tapşırdı ki, bundan sonra meyvə kompotları gətirim. Gətirin. Ha? Mühərzəni dəyişin, çox arıqdır. Ay, yaxşı, bir dəqiqə. Nədən, baş üstünə sultanım. Çox, çox. Salam dəyisi xanım, salam dəyisi xanım. Mənim sizin qoyduğunuz bu lazımsız qaydaqanunlara qarşı şikayətim var, iradlarım var. Belə olmaz axı. Mən başım çıxmır. Mən burada təhlükəsizlik mühəndisi işləyirəm, düzdür? Mən niyə bizi məcbur edirsiniz ki, biz hər dəfə işə gələndə deyirsiniz, özünüzdə ot söndürən gətirin? Ay, qurban olum sizə. Biz elə özümüz ot söndürən istehsal edən zavodda işləyirik. Mən niyə hər zaman özümlə ot söndürən gətirməliyəm? Elə burada yanğın başlayırsan. Sən bizim ustaları görmüşsən, onlar görmüşsən ki, fərir bir şey ortalığa çıxarda bilmirlər. Onu deyirəm ki, başqa yerdən gətirdə. Bizimkilər işləmir fərri. Necə məsləhətli, mən nə deyim axı, ay Allah. Sənə nə deyirəm, sən eləməlisən hamısını. Rəis, bu nə əmirdir vermişsiniz? Əmrinizə görə, zavodda çalışan işçilərin illik məzuniyyəti 30 gün yox, 4 saat olsun. Mən heç 4 saat gedib evə çata bilmirəm. Məzuniyyəti haradan? Bu nə əmirdir? 30 günə nə fikrin var sənin? Başqa ölkəyə getmək, məsələn, başqa ölkələrdə dincəlmək, Avropanı görmək istəyirəm. Pandemiyadır. Pandemiya qutaracaqlar əvvəl-axır, rəis. Ona görə hələlik 4 gün verirəm. 4 günə çox şey eləmək olar. 4 gün yox, 4 saat yazmışsınız. 4 saat, hə. Nəyək? 4 günə dəyişin onu, yaxşı. Şəhəyəcəm. Nəyək? Maaşı olmayacaq! Maaşı olmayacaq! O mu mənim adamımdır? O mənim adamımdır. Maaş, maaş, maaş. Nə qədər olam? Maaş. Oy, salam müdürə xanım. Necəsiz? Bax, siz mənə deyin də. Siz maaşı indiyə qədər az da olsa pulla verirdiniz. Amma dünənki qərarınıza görə... Bu gündən sonra maaşı verəcəm kompotla südlə. Onda bəs mən maaşı demişəm, onlara dondurmayla verəcəm. Dondurmayla. O dünən olub, get. Oradan gedim, yaxşı. Dünən olub. Siz hara gedirsiniz? Mən buradayım. Yaxşı qalın, mən də gəlin bura. Müdürə xanım, o gün, indi dondurma dedi yadıma düşdü. Dondurma istəyirsən? Yox, dondurma deyirəm qış günündə. Mən getdim mühasibatın yanına, dedim ki, mən
əmək haqqımı versin də dondurmamı. Mənə nədirsə yaxşıdır deyə bu. Nə demişəm? Mənə deyir ki, rəisin təzə əmri var. Dondurmanı meyxana diginə verim. Bir dəqiqə dayanın. Mən elə meyxana deməyi bacarsam, mənim burada nə işim var? Gedim toylarda meyxananı deyərəm. İndi toy yox da, əgər. Maaş istəyirsənsə dinən, razı sala bilsən, sənə verəcək dondurma yox, kompotla süt. Yenirəm, kompotla süt. Mən bu başım çıxmır, nə söhbət deyirsiniz? Deyirsiniz ki, hər işə gecikən işçi gəlməlidir, zavodun ortasında belə deyanmalıdır, himn oxumalıdır. Oxusun da, himn oxumalıdır. Niyə himn oxumalıyıq biz? Yaxşı qərardır məncə. Yaxşı qərardır. Mən demirəm, himn oxumayaq. Mən patriot insanam, istəyərəm hər gün biz öz himnimizi oxuyaq. Siz amma bizə deyirsiniz ki, bilirsiniz nə deyir? Nə deyir? Deyir ki, dur bu zavodun mərkəzində, oxu Hindistanın himnini. Valla, oradan. Buna nə deyəcək sizi? Əsil patriot hər himni oxumağı bacarmalıdır, başa düşürsən. Mən söz tapa bilmədim. Rəis, kompot içək. Mənim bir dənə də sözüm var, ey. Tinə. Alar deyim. Tinə. Rəis, baxın, bizim yemək fasiləmiz var da, bircə saat, düzdür. Hər işdə var da bu, düzdür. O bir saatdə normal insanlar neyinir? Yiyir. Yemək yiyir, düzdür. Siz neyinirsiniz? Amma biz sizin əmrinizlə o bir saatimizi Monika Bellucci'nin həyat və yaradıcılığına həsr eləyirik. Niyə? Mənəvi qidadır, ay bala, mənəvi qida. Öyrəşmiş sizə qarnımızı doldurmağa. Rəis, mənim Monikada nə əskiyim var, hə? Bacım olasın. Bəlkə Messin yanıma bunun şəklini vuraq. Vuraq. Məncə lazımdır. Mən amma deyirəm ki, amma sən də dedin gündüzdür, onu da dedin, sən də dedin, amma mənə dedin, onu da dedin. Sən də dedin, sən də dedin. Dondurma ilə. Hə, Lübam, necə idi? Sözümü keçirdə bildin. Dedin, mən dediyim olacaq o səhnədə. Yaxşı ki, gəldin. Nə baş vermişdi? İncəklər səni şov. Nə eləmək lazımdır bunlarla? Artıq mən knopkanı bastım, çünki konflikt şişirdi və hamı nəsə istəyirdi. Amma məncə müəyyən dərəcədə alındı. Mən sizə uğurlar arzulayıram və Allah qoysa finalda görüşərik. Bir də orada baxarıq. Çox sağ olun. Növbəti ulduzumuzu bu səhnədə gözləmək üçün bizdən ayrılmayın. Ulduzumuzu dəvət edirik. Rauf, düşünürəm ki, sən belə bir obrazda heç vaxt olmamısan. Yəni, biz sən görməmişik belə bir obrazda. Yox, olmuşam. Dünən yox, sıra gün bir toy var idi məclisi. Mən məhz bu geyimdə də gəlmişdim. Mən düşünürəm ki, bugündən sonra sənə bu təkliflər daha da çox gələcək. Xüsusilə də bəlkə uşaq şənliklərinə bilmək olmaz. Vodum, siz nə düşünürsünüz Raufun bu obrazı haqqında? Mən düşünürəm ki, Rauf ilk növbədə yalançıdır. Çünki toylar çoxdan yoxdur. Və... Mən Raufu, nəinki mən, çox insanlar Raufu baxıllıq edirlər. Çünki axırıncı klipdə başlayanda bu belə pərdə gedir və Rauf röyə ilə bir, nə biləyim, bir gözəl vəziyyətdə gitar ilə və s. Hamı sənə baxıllıq elədi. Belə uğurlu kliplər çox olsun, arzu edirəm. Təşəkkür edirəm. Amma indiki... Bu dəqiqə mən sənə arzu edirəm ki, burada səhnədə uğurlu olsun. Röyədəki kimi
burada da uğur olsun. Necə deyirlər, Raf, olardın? Olardım. Getdi onda. Yaşasın rəşadətli Herakl. Herakl, nəhayət ki sən qayıtdın bizim yanımıza. Sən hardaydın? Aa, doğrudan. Sən 14-cü qəhrəmanlığını da icra etmişdin. Hardasan bu vaxtacan Herakl? Mənim 14-cü qəhrəmanlığım yadımda deyil. Səhv eləmirəmsə, mənim 12 qəhrəmanlığım var idi. Ola bilər. Siz mənim haqda informasiyanı çox səhv bilirsiniz. Bağışla məni Herakl. Mən sənin sadiq nökərin Ayfonius'am. Ayfonius? Bəli, bəli, Ayfonius. Sənlə mən nə edirəm? Mən sənin nökərinəm, Herakl. Sən öl desən, ölərəm. Qal desən, qalaram. Aha, bəs mən 10 dənə jim desəm eləyə bilərsən? Yaşasın rəşadətli Herakl. Buyur, mən özüm sayacağım. Bir. Bir. İki. Üç. Dört. Beş. Altı. Yedi. Sekiz. Dokuz. On. On bir. On iki. Kalk. Herakl, bizə çoxlu sayda qoçaqlı sifarişləri gəlir. Bəli. Sən nə üçün onların bəzilərindən imtina edirsən? Məsələm hansından? Məsələm, bax. Bax, sən nə üçün Zabitus Semedius'la döyüşmədin? Atam Zevs məsləhət gördü ki, onunla döyüşməyim. Əlbəttə ki, yaşasın. Əslində alqışa ehtiyac yoxdur. Herakl, bəs nə üçün uçan əjdaha Azaliusu məhv eləməmsən? Uçan əjdahanı mən 21-ci əsr üçün saxlamışam. Çünki təyyarələr var. Onun bizə xeyri olacaq. Təyyarələr, qırıcı təyyarələr var. Mükəmməl. Nəinki qırıcı təyyarələr. Hətta bu yaxınlarda bizim yeni pualarımız var. Bəs nə üçün yeraltı soxulcan, dəhşətli Metropolitenius'u məhv eləmədin? Bir də ver sualı. Nə üçün yeraltı soxulcan, dəhşətli Metropolitenius'u məhv etmədin? Səbəb? O artıq məhv olub deməli. Sənin 13-cü qoçaqlığın bu imiş. Bağışla, Herakl. Diqqətsizliyimə görə. Bir də belə səhv olmasın. Amma mən bilən bir qoçaqlığımız o yarım qalıb. Hansı qoçaqlığım? Səhv eləmirəmsə, Bayramus Nurlinius'u məhv etməmsən. Herakl, ola bilər, mən dediyim kimi mənim qədər sadiq nökərin deyilmişlər. Aman tanrım, sən bunu necə edirsən? Yaşasın rəşadətli Herakl. Herakl, yeri gəlmişkən, sən pələnc dərisini bugün geyinməmsən. Onu hansı qoçaqlıqda əldə eləmişdin? Birincisi, mən pələnc dərisini geyinmişəm. Mən görmürəm. Amma altdan. Başa düşdüm, başa düşdüm. Onu da mən görməməliyəm. Herakl, bilmirəm səndən necə soruşum. Gəlişini gözləyirdim ki, bu barədə danışım. Yeni geyimin haqqında danışmaq istəyirəm. Demirsən, o əsil kişi üçün qəhrəman geyimidir. Bax, biraz bunun haqqında danışaq. Əslində,
Əslində çox maraqlı şəkildir. Şəxsən sənin başını qırxsaq, məhz bu qardaşa oxşayacaqsan. İmarətdə səndən başqa adam var, yoxsa yox? Hələ ki, ikimiz yer aqıl. Bu neçə dəqiqə davam eləyəcək? Yəqin ki, sən qəzəblənməyənə qədər. Mən artıq qəzəblənirəm. Herakl. Səsimdən bu hiss olunur ki, mən qəzəblənirəm. Qəzəblənmə, Herakl. Xahiş edirəm. Herakl, sənin axı əskərlərin də var. O əskərlərin də əskərlərim də var, döyüşçülərim də var, atım da var, atam da var, Zevs. Yaşasın Zevs. Yaşasın rəşadətli Herakl. Rəşadətli Herakl, olar sizi bir dəqiqə? Buyurun. Mənim yanıma. Məni heç bir şah öz yanına çağırmayıb. Bunu sən elədin. Buyur. Herakl, bax, mən sənə neçə dəfə deməliyəm ki, mən gözəllər gözəli Dianora sənə yox deyirəm. Başa düşürsən, yox. Mən sənin xanımın olmaq istəmirəm də. Yoxu? Yeni Ulduzda 2010-cu illərdə eləyirdilər, yox deyirdilər. Mənə kimdir ki, yox deyən? Hamı məni sevir, hamı məni bəyənir. Bu qədər gücüm var, bu qədər ordum var, bu saraylar da mənim. Hətta bu gördüyün gədə də mənim. Olsun, istəməyənin gözü çıxsın. Mən nə deyirəm ki? Mən sənə yox deyirəm. Sən mənə elə bir saatdan bir göyərçinlə mesaj göndərirsən. Ayfonius. Bəs göyərçinlər bitmişdir. Sən axı İsmarıcı da göndərə bilirdin. Ayfonius. Herakl, bağışla, bütün göyərçinlər səhv etmirəmsə bu xanımın sarayındadır. Bəli. Bugün səhər oyanıb görmüşəm ki, 15 cavabsız göyərçinim var. Bunları nə eləyirsən, hə? Mən sən əslində sevirəm. Mən sənə inanmıram ki, başa düşəsən. Məhz ona görə də mən bu... Göyərçinləri sənə yanıma göndərirdim. Bax, bu nədir? Herakl, sən bu qızın dalıca düşmüsən? Mən üzr istəyirəm, bu tuvalet kağızları sizin əlinizdə nədəndir? Hərəniz bir rulon gəzdirirsiniz. Bax, axırıncı yazdığın ismi arışdım. Bununla nə demək istəyirdin, mən içinə başa düşmədim. Deməli, nə şəkillərdir orada? Sən yazmısan. Birinci nədir orada? Baş şəkli. Baş şəkli insana bədən verilir, boğazdan yuxarı, baş. Fikirləşmək üçün. Baş fikirləşməkdir. İkincisi nə şəkildir? İkincisi sabuna oxşuyur, köpüklənmiş sabuna. Bəli, başı köpüklənmiş sabunla yuyarlar ki, təmiz başa təmizdə fikirlər gələr. Üçüncü... Üçüncü şaftalı. Şaftalı məhz sənsən, sən. Sənsən mənim şaftalım. Bəs dördüncü? Sən soruşursan o. O kimdir, Herakl? Xanım da gəlib məndən. Sən bu cürə suallar vermə mənə. Sən bu cürə suallar vermə mənə. Deməli, o göz. Göz nə ola bilər? Göz yaranıb baxmaq üçün. Mən sənin o şaftalılar var, o gözümdən baxıram. Bu həmən quşu da göndərmişəm bu məktubdan. Özümdə bu məktubun fikri odur ki, sevgi etirafıdır. Sonda bir ürək var. O ürəyin içində əslində sənin baş hərfin olmalıdır. Bax, burada çox da gözəl libastasan. Niyə məhz mənim yanıma gələndə sənin üstündə təkcə bu olur? Mən başa düşə bilmirəm. Rəşadətli Herakl qız davanına düşür. Buna nə oldu? Adətən hamilə qadınlar bu cürə hərəkətlər edir. Herakl!
buyurun. Gör ne deyirəm, bax. Mən sənə... Yaxşı təkliflər elə, yaxşı təklif. Yaxşı. Yaxşı. Mən sənə bir şərtlə hə deyərəm. Hansı şərtlə? Bax, sən belə əsil kişilərə layiq hərəkət eləsən, belə əsil gücünü göstərsən, mən də sənə hə deyərəm. De görüm, mənə görə neyniyərsən? Neyniyə bilərəm sən üçün? Bəlkə mən sənə görə 10 dənə jimeliyim. Olar. Mən sayacağım. Yaxşıdır ki, oturmayacaqsan belimə. 1, 2, aha. 3, 4, 5, 6, 7, 8, 9, 1, 2. Əgər Heraklın 12 qəhrəmanlığı hekayəsinin davamı yazılsaydı, məncə sən burada jim eləməyin, bu 13-cü qəhrəmanlıq hesab eləmək olardı. 14-cü. 14-cü. Çünki məndən qabaq o 13-cü oldu. Orasını qaçırtdım, spoiler. Hə, bir də belə şey olmasın. Baş üstə. Mən gedim. Amma qoymur Vadom əlimə getmək. Vadom əlim necə qiymətləndir Sırapın bu aktyorluq bacarıqları? Birincisi, kifayət qədər gülməli idi, kifayət qədər xoşuma gəldi o mesajı oxuyanda. Bəzi şeyləri mən başqa cür deyərdim, amma yəni ki, o Şaftalıya çatanda orada, burada da quşdadım. Kərim bunu deyərdi. Bir də mən o soruşanda səndən, ki, biz nə oldu Metropolis-də, necə deyirdi? Metropolitenius. Niyə məhv eləmirsən? Eləməmirsən. Bir ildə bir məhv eləmirsən də, bir il Metropolitenius. Heç kim görməyib onu, heç kim ora gedməyib. Bayram Nurlinius da o başqa məsələ. Burada da yaxşı bir zarafat ola bilərdi. Amma yenə də heç nəyə baxmayaraq, yəni ki, indi mən nəsə sənə nöqsanları dedim, mənim xoşuma gəldi. Çox layiqincə sən bu situasiyalardan çıxdın. Tamaşaçılar da bunu yəqin ki gördü. Ayla, aferin, mən çox razıyam. Təşəkkür edirəm, çox sağ olun. Beləliklə, Raufu və digər ulduzları final bölməsinə yola salırıq. Bugünün finalında kim qapını aparacaq və yarın finala çıxacaq, onu bir azdan görəcəksiniz. İnanc var ki, Azərbaycanda komanda oyunlarında bizi çox uğur qazana bilmirik. Adətən tək-tək uğur qazana bilirik. İndi onların tək-tək performanslarını Vadum əlim dəyərləndirdi. İndi qaldı onların üçünün birlikdə burada nə şov göstərəcəklər, onu görməyimiz. Ya onlar bu mifi dağıdacaqlar, ya da bu mifi haqlı çıxaracaqlar. Odur ki, üçlüyümüzü səhnəyə dəvət edirik. Liva, qəşən corablarım var. Çox sağ ol. Yəni, burada üçlüdə ən qəşən corablar səndədir. Bura üçün almışdım. Bəli, çox gözəldir. Ümumiyyətlə, bilirsiniz... Rav, göstərək. Necə? Nasqilərinizə göstərək. Yox, artıq sizə ehtiyac yoxdur. Liva xanım ki, məncə kifayət qədər maraqlıdır. Siz orada artıq göstərməli olacaq. Bəlkə ehtiyac oldu çıxartmaq ayıqqablarınız. Bilmək olmaz. Səhnədə soyunmağı sevmirəm. İndi mənim fikrimcə, bunlar kimdir, heç təsəffür eləmirəm, elə bir evdən gəliblər. Bir də Lubov tez giyinib gəlib, soru görüb ki, nəsə qeyri-adi bir giyimdir. Raufdan, Firdosi elə bir evdən çıxıblar və gəliblər bura. Bilmə, siz təsəffür edirsiniz kimsiniz, yəni nə obrazlardır bunlar?
Beni çok adiydi. Mayla gel ki ben bu kızın papasıyım. Tak. Bu da, da kızıma elçi gelecek. Bana öyle gel. Çok. Aha. Rauf sen ne düşünürsen? Ben fikirleşirim, ben bu kızın papasıyım. Firdevsi müəllim elçi gelir. Bence Rauf söhbətdən çıxmaq istəyir. Heç kəsə elçi getirmesin. İbadın yeni versiyasını nəzərdə tutur. Adağlı, adağlı bazdıq. Siz Lübo ne fikirləşirsiniz? Ben düşünürüm ki, ben çok zövqlü giyinmişim ona göre. O, o sözsüz. Ben çok zövqlü bir kızım. O sözsüz. O sözsüz. Onda başlayaq. Buyurun. Uğurlar. Haradasınız bu vaxta can? Ah, size məsləhət görməzdim orada olmaq. Keçin, əyləşin. Nadir ağa sizi gözləyir. Əyləşin. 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 Təşəkkür edirəm. Nadir ağa. Bəli. Əsl bizə lazım olan adamlardır. Hər şey öyrənmişəm. Nə? Etibar eləmək olar. Olar? Bəli. Mən çoxdandır ki, belə gözəl komanda ilə işləmək arzusunda olmuşam. Biz sizinlə əsrin qarətini həyata keçirəcəyik. Elə deyilmi? Tanış olun. Silotka İskəndər. Silotka İskəndər? Bəli. Çox üzr istəyirəm. Silotka İskəndər niyə? Silotkanı çox sevirəm. Çox gözəl əyləşin. Tez-tez. İstəyəndə elə. Küt Mirtağı. Küt Mirtağı. Niyə küt? Bu sualın cavabını mən hələ özüm indiyə kimi axtarıram. Aha. Amma siz demişkən, əsrin qarətini ediyəndən sonra... Aha. Yəqin ki, bu sualın cavabını özüm də tapacam. Çox gözəl. Bu isə... Aha. Pakrışka Nərgiz. Pakrışka Nərgiz? Bəlkə mən ona təkər Nərgiz deyim. Deyə bilərsiniz. Təkər Nərgiz niyə? Həmişə onun üstündəyəm. Təkərdəsiz, hə? Çox gözəl. Planımız belədir. Deməli, siz Bəxtəvər Tofiqin evini yarmalısınız. Deməli belə, Silotka İskəndər, sən evin qapısını açacaqsan. Amma evin qapısını açmaq üçün sən bizdən 3 kilogram alma istəmirsən. Mən başa düşə bilmirəm. Evin qapısını almayla açıblar. Cavabınız? Cavabım odur ki, bu dəymə çəkisi az çıxacaq bu yerinə. Bir yetimin almasını yedin sən. Orada evin yanında çoxlu uşaqlar var. Aha. Acdılar. Almanı da çörəyə versən, tez udacaqlar. Amma almanı uzun müddət yiyirsən axı. Onlara paylayacam o almaları. Yiyə-yiyə bizə gözətçi olacaqlar ki, gələn olanda heç kəs bizim orada olmağımızı bilməsin. Fit çalsınlar, nə bilim. Uşaq başa alıyorsunuz. Da, almanı attım xarala mahnısınız alıyorsunuz. Onu okuyan kimi bilecek ki kimse gelir. Ah, laf güzel, laf güzel. Sen küt tağı bizden seyfi çıkarmak için bel kaşıyan el istemsen. Bağışlayın, bununla nece seyfi çıkartacaksınız? Kıkış, sen bu xasiyyatından el çekmemişsin hala. Hara girirsen bunu istiyorsan. Yok, indi müasir dövürdür. İndi seyflərin qabağında lazerlər olur. Aha. İnci mən bunu seyfin yanına bax belə yaxınlaşdırıram. Əgər lazer onu... kəsirsə? Tamamilə doğru. Deməli, bunun qabağında lazer var. Məntiq. Və bundan ehtiyatlanmaq lazımdır. Məntiq. Ona görə mən bu bel qaşıyanı... özündən gəlir. Sizə sifariş vermişəm.
Keçək Təkərxama. Təkərxama. Sənsə biz qaçandan kimi bu samakatla bizi götürüb aparmalısın. Başa düşmürəm. Biz 5 nəfər necə o samakata baxın, baxın. Sığacağıq. Hə? Tamamilə doğru bir fikirdir. Mən bu fikrə qoşulmaq istəyirəm. Birincisi Təkər xanımın özü üçüncü bir təkərdir. Aha. Hətta oranın özünün təkəri də ola bilər. Aha. Qaldıq neçə nəfər? 3 musketyor. Siz yəqin ki qoy özüdürsün. Rulun üstündə. Bəli, skoç var sizdə. Xeyr. Bizdə yox. Skoç yoxdur. Yenisi. Bir dənə də kəndir var. Skoç şax vurdu. Qulaq. Samakat. Mən onun üstündə. Aha. Siz də hamınız kəndirlə bağlayırsınız bir-birinizi. Arxamca gedirsiniz. Aha, belə-belə gedirik, hə? Hamımızı aparacaq. Yaxşı, başa düşdüm. Bunun üçün bizdən nə qədər pul mu, mükafat mu istəyirsiniz? Gücün nəyə çatırsan ümumiyyətlə? Sən nə fikirləşmirsən, nə məbləq fikirləşmirsən? Sən də lap taksi şoförləri ki, düşərsən, nə verərsən, verərsən. Bu taksi şoförləri deyil, bu konkret işdir, iş. Bu xəritədə hər şey göstərilib. İzah edin. Deməli, evdir. Bəli. Kimin evidir? Bəxtəvər Tofiqin. B yazıram. Bəxtəvərin evidir. Bəli. Bizim maşınımız olmadığından samakat. Samakatla gəlirik. Bəli. Sonra? Evin pəncərəsi var və qapısı var. Bəli. Biz haradan keçirik? Qapıdan keçirik. Qapıdan. Biz nə edirik? Biz əgər gecə içəri daxil oluruqsa, biz onu oyatmadan sakitcə, buna texnika lazımdır. Gəzir. Yaxınlaşırıq. Mən götürürəm bunu. Aha. Seyfə. Aha. Seyfə yaxınlaşdırır. Görürəm ki, bəli. Seyfdə heç bir lazer sistemi yoxdur. Ondan sonra da siz kodu deyirsiniz mənə, mən açıram onu və biz pulları götürürük. Eşkı. Burada nə baş verir? Reis, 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 niyə? Reis, biz qurban olalım, bizi sərt başa düşmürük. Biz burada alternativ rəqs ansambluyuq. Elə deyil, elə deyil. Rəqs, rəqs. Şəkil çəkdirin. Şəkil. Rayondan gəlmişik, almaq olmaya qonaq olur. Bosumun şəkilini çəkmişəm. Buyur, qardaşım, almaya qonaq olur. Nəsiz dedi, bir dəqiqə, bir dəqiqə. Rəqs ansamblı. Bəli, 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 rəqs ansamblı. Yaxşı. Ha, əziyyət çəkdim ustası. Almadan götürəm. Yiyin, yiyin. Onun boyu stolus. Rahat ol. Rəqs ansamblı. Rahat ol. Rəqs ansamblı. Bəli, rəqs ansamblı. Rəqs ansamblı. Onda bir tanışar. Durun rəqs eləyin görməcək. Məharətimizi göstərəcək. Məharətimizi göstərəcək. Qalxın ayağa, xahiş edirəm. Qalx elə. Qalx, qalx dedim. Çox sağ ol. Qalx, qalx. Siz də rəqs ansamblısınız. Bəli, bəli. Əl-ələ tutaq, əl-ələ, barmaq barmağa, omuz omuza, bir rəqs eləyək, rəqs eləyək, rəqs eləyək, baxın, baxın, baxın. Baxıram, baxıram. Səhnəci alma yeməklə qurtarıbsa, demək sağlıqlı bir bitiş oldu. Necə idi? Şirin. Şirin, şirin və sağlıqlı. Çox gözəl bir yallı gördük axırda. Bandit yallısı, belə adlandırardım. Mühafizə orqanların müşahidi ilə. Nə qədər alındı, alınmadı, o başqa məsələdir. Amma bizdə, yəni də mən əvvəlindən demişəm ki, udan iştirakçımız gedəcək yarım finala. Düzdür, düzdür. Demişəm, demişəm. O da sözdən dönmürəm. Burada və... ümid döyüntülər səsi olmalı idi fonda və kim gedəcək yarın finala vadı məni? Bəli, görürsünüz, canlı ümid döyüntü səsi də. növbəti yarın finala gedir
Aa, yok, mənim adım da. Bu, yani ki burada deyəsən kimisə qovumları oturub. Amma mən 40 dərəcə razıyam. Bu sənin yarın finala qapındır. Təbriklər. Oksigen odur ya, yalandan bana. Sonra deyirler azongatı deşir. Beleler deşir bana. Sana ayıp olsun. Sana ayıp olsun. Sana ayıp olsun. Ayıp olsun. Ayıp olsun. Ay, bizim dede babadan köyüne kişiler iki arvatlılık olur. Dört arva saklayayım. İndi ben neler kişiyim ki ikisi saklayayım mı? Tam sen mi diyeyim? Papa sen ben gitmeyeceğim. Oynamayayım. Onu biz seviyoruz. Ver gözler.